İki variant var. Ya Avrupa'da doğularsın ya Azerbaycan'da. Avrupa'da doğulsan problem yok. Azerbaycan'da doğulsan. İki variant var. Ya ailenin vəziyyəti yaxşıdır ya da kasıbsan. Ailenin vəziyyəti yaxşıdırsan problem yok. Kasıbsansa iki variant var. Ya okuyub adam olarsan ya da heç oxumazsan. Oxusan problem yoxdur. Əgər oxumasan iki variant var. Ya dilənərsən ya da divjennik olarsan. Dilənçi olsan problem yoxdur. Divjennik olsan iki variant var. Ya heç kimə sataşmadan yaşayarsan ya da sataşıb dava çıxardarsan. Sataşmasan problem yoxdur. Sataşsan iki variant var. Ya döyərsən ya da döyülərsən. Döysən problem yoxdur. Döyülsən iki variant var. Ya yüngülvari döyülərsən ya da dalağa bıçağı yiyib ağır yaralanarsan. Yüngülvari döyülsən problem yoxdur. Ağır yaralansan iki variant var. Ya kəfəni cırar yaxşı olarsan ya da öylərsən. Kəfəni cırsan problem yoxdur. Ölsən iki variant var. Ya cənnətə gedərsən, ya da cəhənnəmə. Cənnətə getsən problem yoxdur. Amma cəhənnəmə getsən, toxu yersən.